Böyüyəndə uşağımı diləndirməyəcəm, ona yaxşı baxacağım. Cəmi 5 yaşı var, amma bu körpə yaşında həyatın bir çox sərt üzü ilə rastlaşıb balaca Aylin. Narkotik alüdəçisi olan anası tərəfindən dilənməyə məcbur edilib. Başqa yerdə otururdu, mən dilənirdim. Ha? Diləndirir, alırdı pullarımı əlimlə, dilənirirdi. Hətta uşağın dilənməkdən əldə etdiyi pullara narkotik maddələr alınıb, onun gözünün önündə istifadə edilirmiş. Anam mənə çoxlu-çoxlu döyüdü, vururdu, əlimi dişləyirdi. Mənə eşinə geyindirmirdi küləkdə, yağış yağanda, diləndirirdi mənə. Puluma da iğnə alırdı, iğnələri də vururdu. Hara göstər görüm bir də. Burada. Burada, burada. Balaca Aylini anası hər gün səhər saatlarında küçələrə aparıb diləndirirmiş. Hətta boğazmış kimi zorakılıqda tətbiq edirmiş. Səhər-səhər tezdəndən durquzurdu, deyirdi, gecədə pul yığıq hamısını alırdı. Harada dilənirdin sən? Tarqovda. Sonra? Ha? Kafelərdə. Əhmətdə. Deyirdim, insanlara bir çürə pulunu verirdi. Ancaq bütün etdiklərinə baxmayaraq bu qızcığaz anasından ötürü darıxdığını deyir. Anamı çox istəyirəm, çox darıxmışam. Ağır həyat tərzi üzündən vəziyyəti pisləşən balaca Aylin indi paytaxtdakı sığınacaqlardan birinə yerləşdirilib. Uşaq gələndə durumu çox ağır vəziyyətdə idi. Bir həftə o uşaq gecə gündüz yatırdı. O qədər yorğunluq var idi, o qədər stres yaşanmışdı ki. İndi şükür Allaha, həm tədbirlərə qatılır, həm psixoloji testlərdən keçir, həm intellekti yoxlanılır, inkişaf etdirilir. Uşaq çox yaxşı olur, indi çox yaxşı vəziyyətdədir. Kəmal Ağazadənin sözlərinə görə uşağın anası oğurluq üstündə həbs olunub. Ailənin isə heç bir sənədi yoxdur. Sənədlər hazır olduqdan sonra isə o uşaqlar birliyi tərəfindən qəyyumluğa götürüləcək.